Bizim hal-hazırda sizin də olan bu görüş, bu ünsiyyət, bu təmas gözümüzün nuru vasitəsilə həyata keçirilir. Mən ən müqəddəs andım işıqdır. Kifir gözə necə kəpərlik edir Paşa müəllim bugün? Az söz ərin mülküdür, çox söz heyvan yüküdür. Görən gözündə oradan da haqqı var, gördüklərinizi yazırsınız. Məhəbbətin fərdiliyinə verilən bir mesajdır.